Dünən Laçın rayonunda yol qəzası zamanı həlak olan iki hərbiçimizdən biri Həsən İsmayılov bugün Gəncə şəhərində Şəhidlər Xiyabanında dəfn olunub. Hazırda onun yaşadığı evin qarşısında yas çadırı qurulub, dəfn hazırlıq işləri yekunlaşıb. Qeyd edək ki, ötən gün xidmət vaxtı həlak olan hərbi qulluqçular Həsən İsmayılov və Səxavət Axundova şəhidli statusu veriləcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin.